Axşamınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. 20 sentyabr 2021-ci il tarixində Qanun Şefirində Açıq Söz proqramının canlı bağlantısında xoş gördük sizləri. 20 sentyabr dedik, bugün tam 27 il öncə Azərbaycanda Əsri Müqaviləsi adlandırılan məşhur neft kontraktının il dönümüdür. Bu kontrakt bizə nə qazandırdı, nələr itirdik, bunları yəqin ki 27 il ərzində Çağdaş nəsil çox gözəl dəyərləndirə bilər. Bir cümlə ilə, bugün mən bununla bağlı bir Facebook statusunda da paylaşım elədim ki, bir və ya bir neçə ailənin varlanmasına səbəb olan bütövlükdə bir xalqın əksər hissəsinin yoxsulluq həddindən aşağı yaşamasına gətirib çıxardı. Çox təəssüf içində mən bunu qeyd edirəm, çünki əsri müqabiləsindən ölkəyə daxil olan gəlirlərin miqdarı 300 milyardı aşsa da bugün Azərbaycan xalqının durumu göz önündədir. Hər halda biz bugün əsri müqaviləsindən danışmayacağıq. Çünki çox danışdıq o haqda. Bugün istər Azərbaycanı şimaldan və cənubdan hədələyən faktorlar haqqında, konkret olaraq Kreml və Tehran təhlükəsi haqqında danışacağıq. Bildiyiniz kimi dünən Rusiyada Dumaya seçkilər keçirildi. O seçkilərə bir nəzər salacağıq. Son günlər Azərbaycanın cənub sərhədində öz dədə-baba torpaqlarımızda Güney Azərbaycan ərazisində Tehran yeni hərbi təlimlərə başlayıb. Biraz gülünc, biraz da ironik görünsə də, yəni durum, komik əslində görünsə də, hər halda cənub qonşumuzun İslam-Müsəlman iddiasında, müsəlmançılıq iddiasında olan qonşumuzun bu hərəkətləri bir daha cənub qonşumuzun erməni sevdalısı olması faktını üzə çıxardı, bir daha sərgilədi. Bütün məsələlərə aydınlıq gətirməkdən ötürü keçmiş millət vəkili, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin xanım Hacıbəyli hal-hazırda bizim canlı bağlantımızdadır. Bir saat Gültəkin xanımla sadaladığım məsələlərə aydınlıq gətirəcəyik. Gültəkin xanım, xoş gördük siz. Xoş gördük siz, Rüfət bəy və əziz izləyicilər. Təşəkkürlər, salamlayırıq sizi. Gültəkin xanım, mən yəqin ki, izləyirdiniz əvvəldən. Rusiyadan başlayaq. Rusiyada nələr baş verdi? Əslində, bugün mən də mətbuat izlədim. Rusiyanın Perm şəhərində də bir terror aktı törədildi. Üzüntü içərisində gördük biz bunu. Terror harda olmasından asılı olmayaraq yıxılmalıdır, lənətlənməlidir. Amma təəssüflər olsun ki, hələ də terroru həyata keçirilən maniaklar, sadistlər hələ də var. Hələ ki, görünən Timur adlı Perm sakini, familiyasını unutdum, Beysun Qurov idi, səhv etmirəmsə. Onun törətdiyi deyə olunur. Hər halda biz ölənlərə başınız sağ olsun, başsağlığı veririk. Rusiyada tam seçkilərin səhərsi günü, bəlkə də təsadüfdür, bəlkə də düşünülmüşdür, amma biz hələ ki, bunun detallarını bilmirik. Rusiya seçkiləri haqqında sizin fikrinizi öyrənmək maraqlı olar. Əslində, seçkilər öncəsi Putinin onlayn səs verməsinin yayılması bunu göstərdi ki, artıq seçkilərin taliyyə həll olunub. 104 min seçkisi olan Rusiyada seçkilərdə təxminən 4 mindən artıq seçki pozuntusunu təkcə Golos müəssisəsi qeydə almışdı. Və bütün bunlar göstərir ki, Rusiya seçkiləri Azərbaycanın Panahov sayarı seçkilərindən heç də fərqlənmədi. Mən istəyərdim hələ ümumi Rusiya seçkilərinə bir münasibət bildirəsiz. Bizim üçün Rusiya ona görə, Rusiyada baş verən proseslər ona görə önəmlidir ki, şimal qonşumuzdur, Azərbaycanın ərazisində suveren hüquqlarımızı tapdayan Rus qoşunları var. Bütün bunlar Rusiyada baş verən siyasi prosesləri bizim üçün önəmli edir. İzləyicilərdən çox xahiş edirəm ki, verilişimizi bəyənin, paylaşın ki, daha geniş auditoriya Gültəkin xanımın söhbətləri yayılsın. Buyurun, efirdə Gültəkin Hacıbəyli. Təşəkkür edirəm, Rüfət bəy. İlk öncə icazə versəniz, sizin toxunduğunuz neft mövzusuna qısaca toxunmaq istəyirəm. Nə yazıq ki, bu neft Azərbaycan xalqının minillik sərvəti olan, Allahın millətimizə bir lütf olaraq bəxş etdiyi bu neft, əslində bizə xoşbəxtlik, rifah, inkişaf gətirməli olan neft nə yazıq ki, Azərbaycan xalqının bədbəxtliyinə çevrildi və xatırlayırsınızsa, o neft deməli, ilk kontrakt imzalanından sonra o Heydər Əliyev o nefti üzünə çəkmişdi. Bax, ondan sonra Azərbaycan xalqının günləri o neftin rəngi qədər kimi qara oldu və bu yerdə sadəcə böyük şair
şairimiz, gözəl şairimiz Ramiz Rövşənin misralarını müraciət edib keçmək istəyirəm vaxtı almamaq məqsədilə. Onun deməli çox gözəl bir şeiri var. Deməli səni sevmək çətindir vətən nə gündəsən ki, təpədən dırnağa dırnağadək günah içindəsən ki, şeirində, vətən şeirində belə misralar var ki, neflə getdi bərəkətin, bərəkət keçdi səndən. Neflə getdi bəkarətin, borular keçdi səndən. Qarış qarış qazılsan da, sevin hələ ki sağsan. Qara neftin qurtaranda ağ günə çıxacaqsan. Nə zaman ki o qara neft çıxıb qutaracaq, Azərbaycan xalqının görünür ki, xoşbəxtlik ondan sonra başlaya biləcək. Çünki o neft bizi ancaq bədbəxtlik gətirdi. O neftlə Avropalı deputatlar ələ alındı. O neftlə kürü diplomatiyası bütün dünyanın axışına aldı. O neftlə ölkədə repressiyalar tuğyan etdi və ölkədə çox dərin bir təbəqələşmə yarandı. 95% kasıb zümrə, 5%, hətta 5%-dən də az Ərəb şeyxləri qədər zəngin bir təbəqə yarandı. Ona görə də nə yazıq ki, bizə xoşbəxtlik gətirməli olan o neft xalqımızın bədbəxtliyinə çevrildi və neftin qiymətləri artmasıyla ölkədə repressiyaların səviyyəsi artdı. Neftin qiyməti nisbətən azalanda bir bağlıca insanlar nəfəs aldılar. Bax, bu neftlə bağlı mənim bir qeydim idi. Rusiyadakı seçkilərə qayıtmaq istəyirəm. Deməli, Rusiyada nə baş verir? Rüfət bəy, çox o, maraqlı bir prosesdir. Azərbaycan acısından bunu maraqlı adlandırıram. Uzun illər bizə, məsələn, demokratik müxalifətə, təmsilçisi olduğum Milli Şuraya irad bildirirdilər ki, bax görürsünüzmü, Rusiyada necə innovativ texnologiyalardan istifadə edilir, kreativ yanaşmalar var, ağıllı səs vermədən istifadə edilir, digər yollar, metodlardan istifadə edilir və bunun nəticəsində hansısa uğurlar əldə olunur, bizim müxalifət seçkiyə deməli düzgün yanaşmır, seçkini fürsət kimi dəyərləndirmir, amma Rusiyada müəyyən nəticələr var, müəyyən nailiyyətlər var. Sözsüz ki, bu yanlış yanaşmaydı, amma bu yanaşmada, bilirsiniz, ümumilikdə yanlış olsa da həqiqət payından ibarət idi ki, Rusiyada Azərbaycanla müqayisədə seçkiyə bənzər nəsə var idi. Yəni, bunu da seçki adlandırmaq olmazdı, amma ən azından, məsəl üçün, o son Moskva donmasının seçkilərdə görürük ki, deməli, nisbətən yəni müstəqil namizədlər də keçə bilmişdi. Ondan öncə də hər halda seçki bir görüntüsü var idi. Azərbaycandakı qədər zorakılı xalları qeydə alınmırdı. Bu ona görə baş vermirdi ki, Putin rejimi, Rusiya avtoritarizmi Azərbaycan avtoritarizmindən daha mərhəmətlidir, daha deməli rəhm deyildi, daha müasirdir, yox. Əslində, bütün avtoritar rejimlər aşağı-yuxarı bir-birinə bənziyir və dünya avtoritarizminin elə atası Rusiyadır da. Azərbaycan öz adımlarını Rusiyaya uyğunlaşdırır və çox şey Rusiyadan öyrənir. Sadəcə Putin bugünə qədər öz hakimiyyəti üçün, öz mütləqiyyəti üçün təhlükə hiss etmirdi. Rusiya cəmiyyəti onun hakimiyyətinin, iqtidarının mövcudluğu üçün təhlükə yaratmırdı. Putinin həqiqətən də ölkəsində reytingi yüksək idi, ən azı 50 üstə gəl biri uzun müddət olmuşdu, ondan da yüksək reyting olmuşdu. Bu, təbii ki, başqa bir sualın mövzusudur ki, ruslar niyə onları cəhalətə sürükləyən bir liderə bu qədər dəstək veriblər, amma başqa məsələ də var idi ki, Putin Rusiya uzun müddət tərəqqi verə bilmədi, inkişaf verə bilmədi, amma əvəzində məsələn Kırımı verdi, Abxaziyanı verdi, Osetiyanı verdi, deməli Suriyadakı problemi verdi. Düzdür, biz kənardan baxırıq və deyirik ki, məsəl üçün, Kırım nə qazandırdı ki Rusiyaya, Kırım Rusiyanı bataqlığa sürüklədi, Abxaziya, Osetiyada onun kimi, Suriyada onun kimi. Amma indi Velikarus şevinizminin şevinistinin nöqtəyi nəzərindən baxsaq, məsələn, Pyotr Pervinin, birinci Pyotrun, deməli, Yelizavet, Yekaterinanın, deməli, heyranlarının nöqtəyi nəzərindən baxsaq, Rusiyanın qüdrətli dövlət olmasını arzulayan o Velikarus şevinistlərinin rakursundan nəzər salsaq, təbii ki, Rusiyaya əzəmət qazandırmışdı, böyüklük qazandırmışdı və bu mifin, bu nağılın dağılması üçün müəyyən zamana ehtiyac var idi. Zaman irəlilədikcə Rusiya daha
ağır sosial-iqtisadi problemlər məngənəsində batdıqca, bu bataqlığa daha çox batdıqca insanların da gözü açılmağa başladı və xüsusilə də Aleksey Navalny ətrafında cərəyan edən proseslər Rus cəmiyyətinin gözünü əhəmiyyətli dərəcədə açdı. Xüsusilə də Rus gəncliyi Putindən qopmuş vəziyyətdədir. Yəni, müxtəlif sorğu mərkəzlərinin keçirdiyi sorğularda dəyişməyən bir gerçəklik var ki, Putinə və onun vahid Yedinaya Rusiya partiyasına, vahid deməli, Rusiya partiyasına dəstək verənlər, səs verənlər daha çox 45-50-55 yaşlı və daha yaşlı insanlardır. Gənclik isə bir mənalı olaraq Putindən imtina edib. Yəni, yer gəlmişkən, Türkiyədə də belədir ki, o Z kuşağı deyilən bir gənc nəsil var ki, onlar daha çox, deməli, indiki iqtidarları yox, onların müxaliflərini dəstəkləyirlər. Rusiyada da durum bundan ibarətdir və Putin ilk dəfə öz hakimiyyəti üçün real təhlükə hiss etdi. O təhlükənin nəfəsini o artıq kürəyində hiss edən kimi Putinin də üzü döndü. Putin də sərtləşdi, Putin də qəddarlaşdı və Azərbaycan standartlarına yaxınlaşdı. Yenə də, Rüfət bəy, altını çizərək deyirəm, yenə də Rusiyada tətbiq edilən səxtəkarlıq metodları Məzahir Pənahovun sınaqdan çıxartdığı metodların eynisi deyil. Yenə də kölgədə qalırlar. Deməli, o Ella Panfilovanın Məzahir Pənahov olmasına hələ kifayət qədər var. O biraz da öyrənməlidir Məzahir müəllimdən. Amma istənilən halda o represivləşməyə, sərtləşməyə doğru ciddi addım atdı Rusiyanın, Rusiya hakimiyyəti və Rusiyanın deməli, seçki sistemi. Polis zorakılığı, namizədlərə qarşı zorakılıq, müşahidəçilərə qarşı zorakılıq, deməli, kütləvi şəkildə insanların etiraz edən, haqqını istəyən insanların kütləvi şəkildə polis bölmələrinə aparılması, onlara deməli, məhkəmə qərarı ilə cəzaların verilməsi, bir sutqalıq, iki sutqalıq o insanların saxlanması, onlara hədə qorxu gəlinməsi. Çox sayda insanlar zənglər alırdılar, hədə qorxu zəngləri alırdılar, ailə üzvlərinin üzləri təhdid olunurdu, özləri təhdid olurdular, təhdid edilirdilər. Yəni, tam Azərbaycan standartlarına yaxın bir situasiyaydı, bir situasiya yaranmışdı və ilk dəfə idi ki, açığını deyim, Rusiyada bu qədər idbar, bu qədər iyrənc bir seçki keçirilmişdi. Bugünə qədər olan seçkilərlə müqayisə edilməz dərəcədə pis, kobud müdaxilələrlə müşayiət olunan bir seçki keçirilmişdi. Seçkidən öncə mən qeyd etdim, bizə iradlar bildirirdilər ki, məsələn, görürsüz, ağıllı səs vermə var idi, o ağıllı səs verməklə deməli, müxalifət nələrsə nail ola bilərdi. Bunu daha çox Milli Şura son seçkiləri boykot etdiyi üçün, parlament seçkiləri boykot etdiyi üçün bizə irad olaraq bildirirdilər. Olsun, Navalny də o gerçəkdən də ağıllı səs vermə tətbiq etdi və həmin o ağıllı səs vermə nəticəsində deməli, Moskvada, digər bölgələrdə, bir çox yerlərdə onların dəstəklədiyi insanlar önə çıxa bildilər. Birincisi, ondan başlayaq ki, onların dəstəklədiyi insanlar kimi idi? Bax, Navalny kimi dəstəkləyirdi? Bu ağıllı səs vermədə kimləri dəstəkləyirdi? Onların dəstəklədiyi insanların böyük əksəriyyəti KPRF-in üzvləri idi. Komünist partiyasının üzvləri idi, komünistləri idi. Bir qismi LDPR-in üzvləri idi, Liberal Demokrat partiyasının üzvləri idi, Jirinovskinin partiyasının. Bu, mənə elə gəlir ki, müasir dünya siyasətinin ən böyük ironiyalarından biridir ki, Rusiyadakı ən radikal, ən ultra, hətta radikal partiyanın adı Liberal Demokrat partiyasında, bu Jirinovskinin. Ondan da ultra sağçı partiyası. Yuxarı əlaqəsi yoxdur Jirinovskinin. Heç bir əlaqəsi yoxdur. Adam yəni hər şeyin ultrasıdır. Yəni əslində o reaksioner bir partiyadır. O adam reaksionerdir. Yəni onu başqa cür təqdim etmək olmaz. Və təsəvvür edin ki, bu ağıllı səs vermədə o LDPR-in namizədləri də dəstəklənirdi. Sprovedliviya Rusiyanın namizədləri dəstəklənirdi. Daha çox bu namizədlər, çünki başqa namizədlərin o seçkilərdə qeydiyyata alınmaq imkanı olmamışdı, irəli sürülmə imkanı olmamışdı, onları seçkidən öncə filtrdən keçirmişdilər, o İran sayağı, İranda necə prezident seçkisindən öncə hər kəsi filtrdən keçirirlər, ancaq rejim üçün, molla rejim üçün məqbul insanları buraxırlar səs ver, deməli, yekun mərhələyə. Rusiyada da təxminən belə bir mexanizm işləmişdi və birinci ondan başlayıb, onu demək istəyirəm ki, bir də deməli, qeyd etmək istəyirəm ki, Navalny'nin bax bu ağıllı səs verməsinə görə seçilsəydilər də belə,
Yəni onun namizədləri ki, namizədi dəstəklədiyi namizədlər keçsəydi belə Tom Hamsı. Bu namizədlər ya Jirinovskinin namizədləri olacaqdı, ya Zyuganovun, KPRF-in namizədləri olacaqdı, ya da Milonovun, Sprevedliva Rusiyanın namizədi olacaqdı. Yəni onların hansı biri Putindən fərqlənir? Mən hətta deyərdim ki, fərqlənirlərsə pis, daha pis formada fərqlənirlər. Yəni uzağa getməyim. Məsəl üçün Azərbaycanla bağlı bir Zyuganova çıxmaqla onların hər biri, deməli Milonov da, Jirinovski də, digərləri də o qədər radikal fikirlər səsləndiriblər. O qədər məkirli fikirlər səsləndiriblər. Biri deyib Qarabağ Rusiya birləşməlidir, biri deyib Azərbaycanı işğal edərik, biri deyib deməli barmaq sirkələyib, hətta deməli prezidenti də hədələmişdi. Jirinovski və demişdi ki, ya uzundur Gültəkin xanım, Zatulin, Talstoy. Bəli, bəli. Yo, mən konkret olaraq hal-hazırda bu Navalnının ağıllı səs vermədə dəstəklədiyi partiyaların rəhbərlərini qeyd edirəm ki, yəni bu ağıllı səs vermədə müxalifət göy bunları dəstəkləyirdi. Və digər tərəfdən, məsələn, bu ağıllı səs vermənin nəticələri ortaya qoyuldu. Tutam ki, bölgələrə, məsələn, Moskvada görüldü ki, həqiqətən ağıllı səs vermənin nəticəsi var və tutam ki, bəzi yerlərdə hətta 80-90%-ə qədər deməli nəticə verirdi ki, məs ağıllı səs vermənin namizədləri dəstəklənirdi. Müxalifətin namizədləri dəstəklənirdi. Yenə də deyirəm, onların o namizədlər də əslində Putinin də namizədləri idi. KPRF-in namizədləri də Putinin idi, LDPR-də. Amma yenə də Yedinə Rusiya deyildi də. Yəni Putinin sırf Putinin bilirsiniz, biri var Putin öz partiyası adı ilə üstündədir ki, bu Putin partiyasıdır da, bu Lavrov, Şoygu, Putin bunlar. Bir də var o Putinin ətrafındakı yedək partiyalar, cib müxalifəti mi deyənə də. Olduğu kimi deyil mi? Bəli, bəli, tamamilə doğrudur. Elə onu demək istəyirəm. Həmin adamlara səs verirlər, amma sonda deməli, Yedinə Rusiya, Ella Panfilova, Putin özü də, yəni prosesin başında olan şəxs bu diktator. Onlar nə etdilər? Navalnının ağıllı səs verməsinin qarşısına bir dənə elektron səs vermə çıxartdılar və bəlli oldu ki, hardakı ağıllı səs verməyə görə nəticələr, deməli, güya müxalifətin dəstəklədiyi, əslində isə yenə də Putinin adamları olan şəxslərin xeyrinə idi. Elektron səs verməkdən o nəticələr sıfırlandı. Təsəvvür edin, məsələn, elektron səs vermədən elə nəticələr gəlirdi ki, tutam ki, bir şəxs məntəqəsində 80%-dən irəlidədir. Elektron səs vermədən gələn nəticələrə görə həmin adam geri düşür. Necə ola bilər 80%-dən irəlidə olan adam elektron səs vermənin nəticəsinə görə geri düşür? Yəni faktiki inanılmaz nəticələr idi. Elektron səs vermə 5 dəfə, 6 dəfə fərqli nəticələr verirdi ortaya. Yəni bu real bir şey deyil, bu ağlasılmaz bir şey deyil. Sadəcə bilirsiniz bu nədir Rüfət bəy? Otururlar kompüterin qarşısında, baxırlar, hə, məsəl üçün hansısa məntəqədə biz istəmədiyimiz namizəd ağıllı səs vermə nəticəsində irəlidədir. Məsələn 70% var onun. Hə, onu ikinci yerə salmaq üçün, üçüncü yerə salmaq üçün bizə nə qədər lazımdır, neçə faiz, nə qədər səs lazımdır, hə, o səsi də elektron səs verməyə yazırlar. Öz əllərində, kompüter öz əllərində, sistem öz əllərində, onunla da yazıb göndərirlər və bilirsiniz, bu bir gülüncdür, bu Rusiya seçkilərinin rəzalətidir ki, təsəvvür edin, deməli, partiyanın rəhbəri, Putin, lider, adam deyir ki, mən ümumiyyətlə texnologiyaları, adamla anlayışı yoxdur texnologiyalardan. Bu adam smartfon gəzdirmir. Hətta o elektron səs vermədə necə səs verdi? Axı SMS gəlməlidir onun ağıllı telefonuna, smarta. Hə, orada çıxıb dedilər ki, bilirsiniz, hə, Putinin köməkçisinin telefonuna gəlib. Hərçənd bu da gülməlidir. Çünki telefon həmin şəxsin adına qeydiyyatda olur da. Sən necə bir adamın, SMS bir adamın adına gələ bilər, telefon sahibinin adına gələ bilər. Putinin adına niyə SMS, deməli, onun köməkçisinin telefonuna gəlir? Bu aydındır ki, bu özü gülmüşdür. Yəni, hətta smartfon, ağıllı telefon işlətməyəcək dərəcədə texnologiyadan uzaq olan bir liderin partiyası, özdə, biz bilirik o partiyanı, ona səs verənlərin əksəriyyəti 50 və plus 50 üstü olan insanlardır. O insanlar da texnologiyayla o qədər dostluq edən insanlar deyil. Bir qayda olaraq gənclik daha çox yeni texnologiyalardan istifadə edir. Və gənclik də əksinə müxalifəti dəstəkləyir. Amma siz işə baxın ki, elektron səs vermədə səs verənlərin 90%-i
Hamısı gəlir, bax bu smartfonu işlədə bilməyən liderin partiyasına səs verir. Yəni burada paradoks var axı. Burada gülünc bir reallıq var. Məsələn, Xan, özür istəyirəm. O saatın göstərilir, o səs vermə bəli, bəli. zamanı. Bir Orada həftə ayrı əvvəlində. onunu göstərirdi. Sonra başqa 17-si detallar da 17-si var. çəkilmişdi, onu göstərirdi Çox bəli. doğru. Yəni bu onu əslində seçkinin taleyinin ayın 10-unda həll olunduğunu göstərdi. Ayın 10-unda yox, ümumiyyətlə əvvəlki aylarda həll olunduğunu göstərdi. Bir də ümumiyyətlə Rusiyada seçki var mı? İndi bayaqları dostlardan, Yoxdur. siyasi partiya təmsilçilərindən bəzilərinin də Rusiyadakı seçkilərlə bağlı analizlərinə baxıram. İstər-istəməz bu sual doğur. Rusiyada seçki var mı? Acaba Rusiyada seçkilərin sonucunun Azərbaycana kimi təsiri var? Bəlkə söhbətimizi bu yöndə davam edək. Rüfət bəy, seçki rəqabət əsasında formalaşır. Yəni əgər bu parlamentdə bir nəfər belə gerçək müxalifət yoxdursa, o necə seçki ola bilər? KPRF sistem müxalifətidir, LDPR sistem müxalifətidir, Sprevedliva Rusiya sistem müxalifətidir. İndi də 5-ci partiyanı buraxdılar parlamentə. Deməli, yeni insanlar da, Nova İllüziya, elə gedir, səhv etməsə. Deməli, o da Putinin yeni konfiqurasiyasının üzvü olan bir partiyadır. 5-5% desə ona səs yazıblar, o da düşür parlamentə. Bir millət, iki dövlət məsələsinə yaxın olur bu. Çox təəssüflər olsun. Bəli, bəli, təəssüf ki belədir, təəssüf ki belədir. Yəni Azərbaycanda sistem necədirsə, parlamentdə bir nəfər belə, mən çox üzr istəyirəm ifadəyə, bizdə bu el dilində bir məsəl misal var, deyir damazlığa bir və ya nümunə göndərirlər və ya toxumluq nəsə bir. Parlamentdə toxumluq bir müxalifətçi yoxdur ki, bir nəfər bax and içmək üçün bir adam olsun ki, deyəsən ki, hə, burada bir müxalifəti də buraxıblar. Yoxdur, nə bizdə yoxdur, nə Rusiyada da yoxdur. Yəni bunu necə seçki adlandırmaq olar? Bunu necə seçki adlandırmaq olar ki, seçkidə zorakılıq hallarını qeydə alan insanlara kütləvi şəkildə polisə aparıb onların özlərinə deməli həbs veriblər, sutkalıq həbslər veriblər. İnsanlara fiziki xəsarət törədiblər, yetiriblər. İnsanların az yaşlı uşaqlarını belə telefonlarla təhdid ediblər, ailə üzvlərini təhdid ediblər. Bu seçki deyil. Bugünə qədər baş verən, Rusiyada baş verən daha öncəki seçkiləri seçkiyə bənzər, ən azı seçkinin imitasiyası, seçkin özü olmasa da imitasiyası adlandırmaq olardı. Amma kəsinliklə deyirəm ki, bugünkü, bax bu üç gün ərzində davam edən bu fars, bu necə deyərlər, bu komediya, bilmirəm necə adlandırım, bu məsəkə, bu heç bir halda seçki deyil, bu bir rüsvayçılıqdır. Və bu bir daha sübut eləyir ki, diktaturalarda situasiyanı seçki ilə dəyişmək şansı yoxdur. Diktatorlar nə yazık ki, xalqlarına bu şansı vermirlər, xalqların əlindən bu şansları alırlar və bir daha bu bir həqiqət ortaya çıxır ki, diktaturalarda dəyişimin deməli bir yalnız yolu var. Bu da kütləvi xalq hərəkatı, kütləvi xalq etirazları. Çox təşəkkürlər Gültəkin xanım. Yəqin ki, izləyicilərim üçün də bu suala cavabı mütləqdir. Öyrənmələri çox vacibdir ki, Azərbaycanda, məsələn, Ermənistanda seçkilər gedəndə belə Azərbaycan xalqı maraqlanırdı. Çünki Ermənistanda seçki keçirildi. Düşməndir. Bəli. Amma Ermənistanda Bəli. Seçki oldu. Gürcüstanda da həmçinin indi seçkiyə hazırlaşırlar. Aşağı yuxarı rəqabət var. Qardaş Türkiyəni biz seçki coşkusunu necə izləyirik? Bəli. Amma Rusiyada seçki yoxdur. Necə ki Azərbaycanda gedirsən insanların qapısına, mən də deputatlığa namizəd olmuş. Gedirsən deputatlığa namizəd kimi insanlarla görüşürsən, insanlar deyir ki, seçkinin taleyi həll olunur. Seçkiyə namizəd olan mənim rəqibim deyir ki, İlham Əliyev məni təyin edib. Bax, 59 saylı saylayan seçki dairəsi. Yəni, bu qədər bəsitləşdiriblər seçkini, bu qədər idibarcasına seçki keçirirlər. Və bugün Rusiyada da analoji vəziyyətdir. Rusiyada da eyni tablodur. Ona görə bizim üçün önəmli deyil Rusiyadakı seçkilərin mahiyyəti. Amma bugün Azərbaycanda verilişimizin əvvəlində dedim, Rusiya qoşunları var. Bugün Azərbaycanın suveren hüquqları tapdanıb. Ona görə məsələn Rusiyada Putin deyil, məsələn Navalny kimi bir müxalif lider seçkilərdə qalib gəlsə, bunun Azərbaycana nə kimi təsir ola bilərdi? Qısa zəhmət olmasa
Fikrinizi ekleyin. Bunun Azərbaycana çox böyük təsiri ola bilərdi. Ümumiyyətlə, Azərbaycanda demokratiyanın taliyi Rusiyadakı demokratiyanın taliyi ilə sıx bağlıdır. Məsələn, xatırlayın, 92-ci ildə Əbülfəz Elçibəyin xalq cəbhəsinin hakimiyyətə gəlişi, Rusiyanın o ilimlaşma, demokratikləşmə açılım dövrü ilə üst-üstə düşürdü. Yəni, Yeltsinin hakimiyyəti dövrü ilə üst-üstə düşürdü. Rusiya nə vaxt demokratik olubsa, Rusiyada nə qədər deməli, demokratiya, insan haqlarına nə qədər sayğılı münasibət olubsa, Azərbaycan da həmişə ondan tarixinin müxtəlif mərhələlərində ondan yararlanıb və Azərbaycana bunun müsbət təsiri olub. Amma Rusiya avtoritarlaşdıqca, Rusiya sərtləşdikcə, Rusiyada diktatura gücləndikcə, bunun təbii ki, Azərbaycana bütün mənalarda mənfi təsiri olub. O baxımdan Azərbaycan insanının Rusiya marağı başqa ölkələrə maraqdan da daha çoxdur. Sadəcə olaraq, ona görə ki, çünki ölkəmizin taliyi əsaslı dərəcədə Rusiyadan asılıdır. Bu iqtidar faktiki olaraq Rusiyanın burada iqtidar etdiyi bir qüvvədir. Sadəcə Azərbaycan insanı çox gözəl anlayır ki, Rusiyada seçki yoxdur axı. Rusiyada bir farsdır oynanılır, bir məsəkədir oynanılır, bir qaravəlli də oynanılır. Məsələn, düz deyirsiniz, Paşinyana belə azərbaycanlılar azarkeşlik eləyirdi seçkidə. Yəni seçkidə biz hamımız Paşinyanı azarkeşlik eləyirdik də, nə gizlidir, mən də onun qələbəsini istəyirdim hamı. Heç kim istəmirdi ki, Köçəryan Xocalı qatili Köçəryan seçkidə qələbə çalsın və Ermənistanı yenidən həmin o deməli terror dövlətinə dönüşdürsün. İşğalçı dövlətə dönüşdürsün. Biz düşmən ölkədə belə demokratiyadan yana olan bir xalqıq. Gürcüstanda hər zaman demokratiyadan yana olan bir xalqıq və Gürcüstanda da Saakaşviliyə dəstək vermişik hər zaman. Elə indinin özündə də məsələn Gürcüstanda yaşayan bizim soydaşlarımız, o borçalı türkləri, azərbaycanlılar, onlar Saakaşvilini arzulayırlar, onların onun geri qayıtmasını istəyirlər. Hələ bu yaxınlarda Saakaşvili belə paylaşmışdı bununla bağlı bir öz deməli səhifəsində reportaj paylaşmışdı ki, bax, azərbaycanlılar məni geri istəyirlər, mənim yenidən Gürcüstana qayıtmamı istəyirlər. Bu gerçəkdir, bu həqiqətdir. Çünki onun dönəmində Gürcüstanda milli məsələlər deməli, normal bir şəkildə həllini tapırdı. Amma sonradan müəyyən problemlər yarandı. O baxımdan azərbaycanlılar Rusiyada baş verən proseslərdə hamıdan çox maraqlıdırlar və amma biləndə ki, orada seçki yoxdur, onu niyə izləsinlər ki? Biləndən sonra ki, orada seçkiyə bənzər heç nə yoxdur. Amma təbii ki, seçki olsaydı, bir mənalı surətdə Azərbaycana təsir edəcəkdi. Çünki Rusiyada baş verən bütün proseslər Azərbaycana bir mənalı şəkildə təsir edir. Gültəkin xanım, təşəkkür edirəm. Biz izləyən dostlara, Müfəddin bəy, Fəxrəddin bəy, Natiq bəy, təşəkkür edirik. Lütfən burada təhqiramiz ifadələr yazanları da bloka salın ki, bizim efirimizdə təhqirə əsla yol verilməz. Bəlli də kimlərin trollardır burada gəlib yazırlar. İzləyicilərimizdən çox xahiş edirəm. Hər kəs izləyənlərin hər biri bircə dəfə də bəyənib və paylaşsalar, bu bizim efirə yardımcı olmaqla bərabər, həm də azad, müstəqil media sizin dəstəyiniz olar. Lütfən siz də xalqın əleyhinə olanlara bu şəkildə öz təpkinizi göstərin lütfən. Bizim bu Rusiya seçkiləri ilə bağlı bir də nigarançılığımız, əslində nigarançılığımız deyəndə ki, Rusiya seçkiləri ilə bağlı durumu nigarançılığı var idi. Seçkilər öncəsi Azərbaycanla bağlı sanki Moskvanın ritorikası belə sərtləşmişdi. Lavrovun əsrlərlə bağlı dediyi sözlər, Zatulinin Qondarma Qarabağ Respublikasının təbrik nitqindəki səsləndirdiyi sözlər, Zaxarovanın sözləri, bütün bunlar bunu göstərir ki, Rusiya günü-gündən o 10 noyabr sazişindən uzaqlaşmaqla yanaşı, həm də Azərbaycana qarşı sərt mövqeyini, şərtlərini artırır. Əslində, şərtlərini də artırmır. Azərbaycana qarşı mövqeyini sabitləşdirir və Azərbaycanın bir daha onun qarşısında reverans etməsi üçün bir yeni şərtlər ortaya qoyur. Belə bir şəraitdə necə düşünürsünüz? Seçkidən sonra Qarabağla bağlı durumda hər hansı bir dəyişikliklər ola bilərmi? Halda bu bizim üçün önəmli öz təhlükəsizliyimiz baxımından. Mən əslində bu məsələ ilə bağlı kifayət qədər narahatlıq keçirirəm. Çünki Rusiya siyasi hakimiyyətinin belə bir təcrübəsi var. O ölkə daxilində problemlər yarandığı vaxtda o problemləri arxa plana keçirmək üçün, o problemləri kölgələmək üçün mütləq beynəlxalq müstəvidə başqa bir problem yaradır. Yəni, bu Rusiyanın təcrübəsində
çox tez-tez rast gəlinən bir haldır. Məsələn, onun Gürcüstana aqressiyası da, Ukraynaya da aqressiyası da təxminən ölkə daxilində olan həmin o narahatlıq dövrləri ilə üst-üstə düşür. İndi də heç şübhəsiz ki, Rusiyanın daxilində çox ciddi narazılıqlar var. İlk növbədə bu sosial-iqtisadi problemlərlə bağlıdır. Sanksiyaların Rusiya iqtisadiyyatına vurduğu ağır zərbə ilə bağlıdır və Rusiyanın deməli maliyyələçiləri, deməli mən konkret Elvira Nabiullinanın bu Mərkəzi Bankın rəhbərinin bu barədə müsahibəsini oxumuşdum bir müddət öncəki. Yəni Rusiyanın iqtisadi çöküşü hələ irəlidədir. Yəni daha ağır bir il gözləyir gələn il Rusiyanı qarşıda və iqtisadi baxımdan göstəricilərdə çox ciddi gerilmə gözlənilir. Təbii insanlar narazıdır və artıq onların narazılığını formalaşdıracaq, təmərküzləşdirəcək bir mərkəz də var. Ən azı Navalny figuru var. Baxmayaraq ki, onun deməli FBK Fond bu korrupsiyayla mübarizə fondunu ekstremist təşkilatı elan ediblər. Buna baxmayaraq, insanlar müxalifət ünvanı olaraq onu görürlər, onu qəbul edirlər. Gənclik Rusiyadan qopur və üstəlik bu seçkilərə artıq çox sərt beynəlxalq reaksiya var. Çox sərt beynəlxalq reaksiya var. Biz zaten xatırlayırıq ki, hələ bir neçə ay öncə deməli yazda, yaz ayları idi, aprel yoxsa may ayı idi, Avropa Parlamentində Rusiya ilə bağlı qətnamə qəbul edilmişdi və həmin qətnamədə deyilirdi ki, deməli Rusiya sentyabrın 19-unda keçiriləcək parlament seçkilərində kütləvi saxtakarlığa yol versə və həmin seçkilərin legitimliyi tanınmasa, ATƏT tərəfindən deməli tanınmasa, bu halda Rusiyaya qarşı ciddi sanksiyalar tətbiq ediləcək və o parlamentin qətnaməsində deməli ünvanlı sanksiyalarla yanaşı konkret olaraq deməli ünvanlı sanksiyalarla onlara targeted sanction deyirlər, onlarla yanaşı iki çox önəmli sanksiya göstərilir ki, bunlar sözün həqiqi mənasında Rusiya rejimi üçün öldürücü ola bilər. Birincisi neft-qaz satışına embargo, yəni Rusiyadan neft və qaz alınmasına deməli sanksiyanın tətbiqi. İkincisi Rusiyanın beynəlxalq bankçılıq sistemi olan SWIFT-dən çıxarılması. Yəni bu artıq Avropa Birliyi parlamentinin qətnaməsində o zamandan var idi. İndi yeni bir sənəd hazırladılar və həmin o sənəddə də çox sərt və bir mənalı mövqe ortaya qoydular ki, yəni əvvəlki mövqeyimizə sadiqik və Rusiya deməli cəzalanmalıdır. Təbii ki, beynəlxalq təzyiqlər artacaq. Yəni mən belə gözləyirəm ki, yəni Belarusdan sonra ikinci ölkədir ki, Avropa və Amerika birləşmiş şəkildə bu ölkənin üzərinə bu qədər ciddi bir sanksiyalarla gəlir. Belarusa qarşı çox ağır sanksiyalar tətbiq edildi. Belarusun bütün deməli eksport maddələri sanksiya altına salındı. Yəni ölkəyə valyuta gətirə biləcək bütün sahələr sanksiyalar altına düşdü. Deməli bunlar müxtəlif sektoral sanksiyalardır. Ayrı-ayrı deməli sektorları, iqtisadiyyatın sektorlarına orada neft emalı sahəsidir, deməli tütün məhsulları tütünçülük sahəsidir, bir də kalium gübrələri, yəni Belarusa valyuta gətirəcək əsas deməli ixrac maddələri bundan ibarətdir. Bu sahələr sanksiyalar altına salındı və faktiki olaraq Belarusun iqtisadiyyatı hal-hazırda iflic vəziyyətindədir. Yəni o hər il Rusiyona 10 milyard dollar dotasiya verməsə, yardım etməsə Belarusiyada insanlar deməli ac qalacaqlar və artıq acıların üsyanı başlaya bilər. O baxımdan Rusiyada eyni tipli sanksiyaların tətbiq edilməsi təbii ki, Rusiyada daxilində prosesləri tətikləyəcək, o proseslərə əlavə bir impuls verəcək və bu zaman Putin özünün sevdiyi ənənəvi metodundan yenə istifadə eləyə bilər. Məsələn, aranı qarışdıra bilər. Suriya yəqin ki, əvvəlki kimi cəlb edici deyil. Suriya artıq xaraba günündədir və orada artıq dağıtmağa da, məhv eləməyə də bir yer qalmayıb. Üstəlik, Bəşər Əsədin imkanları orada biraz genişlənib Rusiyanın sayəsində. Üstəlik, başqa harda özünü göstərə bilər. Mənə elə gəlir ki, bax, Qarabağda Rusiyanın son
sərtləşməsi, Azərbaycana qarşı təzyiqlərin artması, təhdidlərin artması Türkiyə faktoru ilə yanaşı, həm də bununla bağlıdır. Yəni Rusiya burada özü üçün bir platform hazırlayır. Təbii ki, ilk növbədə bu Türkiyə faktoru ilə bağlıdır. Rusiya bölgədə, Azərbaycanda konkret Türkiyənin varlığı ilə, mövcudluğu ilə barışmaq istəmir. O Azərbaycandan da istifadə etməklə Paşinyanı yıxmağa cəhd edirdi, onu hakimiyyətdən uzaqlaşdırmağa cəhd edirdi. Bu alınmayandan sonra Köçəryan yalnız hələlik müxalifət statusunda parlamentə daxil olandan sonra yenə də Köçəryanı canlandırmaq cəhdləri davam edir və bu günlərdə siz bilirsiniz, elə Yedinay Rusiyanın dəvəti ilə Köçəryan Moskvaya getməli idi. Sadəcə Paşinyan onu ölkədən çıxışını yasaqladı və bu alınmadı. Amma Rusiya Köçəryanı hakimiyyətə gətirmək planlarından imtina etməyib. Köçəryanın hakimiyyətə gətirilməsi də nədir, Rüfət bəy? Onu hakimiyyətə gətirmək üçün və bu qatilə, o təkcə Xocalı qatil deyil, həm də öz xalqının qatilidir. O deməli, seçki saxtakarlığına etiraz edən erməniləri güllə vuran etmişdi və dinç nümayişçilərdən 10 nəfər erməni vətəndaşı qətlə yetirilmişdi həmin hadisə zamanı. Yəni dövlət terroru zamanı. Ona görə də ermənilər onu sevmirlər, ona nifrət edirlər. Sadəcə bu boyda imperiya Putin bütün dizini yerə qoydu, nə qədər əlinə gələn etdi və ona 22% səs qazandıra bildi son seçkilərdə. Amma yenə də əl çəkmir, onu gücləndirmək üçün hər provokasiya edə bilər, hər cür oyunlar çıxara bilər, yenidən müharibəni alovlandıra bilər və əslində hər şeydən göründüyü kimi 3-cü Qarabağ savaşına Rusiya hazırlaşır. Yəni, bu savaşa Rusiya hazırlaşır. Nə Azərbaycanın belə bir savaş niyyəti yoxdur və hiss olunur ki, heç ermənilərin də belə bir savaş niyyəti yoxdur, Paşinyanın da belə bir niyyəti yoxdur və elə Paşinyanın İrakli Qaribəşvili vasitəsilə, Gürcistanın baş naziri vasitəsilə Erdoğana görüş təklifi göndərməsi, onunla görüşmək istəməsi mənə elə gəlir həm də bu problemlərin həllinə yönəlib ki, o yəqin ki, Erdoğanla da söhbət eləmək istəyir ki, mən bu vəziyyətdən çıxmaq istəyirəm, sizin də köməkliyinizlə Rusiyanın deməli əsarətindən qurtulmaq istəyirəm. Mənə elə gəlir ki, bu həm də onunla bağlıdır. Çünki Rusiya çox ciddi cəhdlə yenidən xalqları, bu ölkələri təhrik etmək istəyir. Rusiya sülh məramlılarının, onlara dırnaqarası sülh məramlısının, pis məramlılarının deməli Qarabağdakı fəaliyyəti Azərbaycanın ərazi bütövlüyünə bir təhdiddir. Siz bilirsiniz, onlar hətta nəzarətlərində olduğu ərazini də genişləndirirlər. Bu bir sürünən anneksiyadır, bu bir sürüşən anneksiyadır və yüksəklikləri ələ keçirirlər, ərazilərini genişləndirirlər. Başqa faktlar da var axı, Rüfət bəy. Məsələn, Rusiya bəyanat verir ki, Azərbaycan tərəfi Qarabağda atəşkəsi pozub, yəni qarşı tərəfə deməli, atəş açıb və 10 noyabr sazişinin prinsiplərini pozub. Azərbaycan tərəfi, orada bilirsiniz, monitoring mərkəzi var. Ruslar da o monitoring mərkəzində bizim türkəli soydaşlarımız qədər iştirak edirlər say baxımından. Azərbaycan tərəfi müraciət edib monitoring mərkəzinə, müraciət edib deməli, o pis məramlılarının rəhbərliyinə və araşdırıblar, ortaya çıxıb ki, Azərbaycan tərəfindən heç bir hücum olmuyub, heç bir atışma olmuyub, heç bir təhdid olmuyub. Bu böhtandır, bu şərdir. Yəni, bu sübuta yetirilib, faktlarla sübuta yetirilib, həmin o monitoring mərkəzi də bunu təsdiqləyib, qarşı tərəf də, Qarabağdakı sülh məramlılar da bunu qarşı qəbul edir. Bunun və bu vəziyyət ortada ola-ola, bu problem çözüldüyü bir halda bəlli olandan sonra ki, bu Azərbaycan atılan böhtandır, Rusiya rəsmiləri artıq Moskvadan bəyanatla çıxış edirlər ki, Azərbaycan, deməli, eskalasiyayla məşğuldur, bölgədə erməni tərəfinə deməli, atəş açır, yəni 10 noyabr sazişinin normalar prinsiplərini pozur, maddələrini pozur və s. Bu nədən xəbər verir? Bu pis niyyətin göstəricisi deyilsə nədir? Yəni, bu Rusiya tərəfdən tərəfləri qarşı-qarşıya gətirmək cəhdi deyilsə, bu nədir? Və bir məsələyə də diqqət çəkmək istəyirəm. Hulusi Akar bu günlərdə, haradasa bir həftə bundan öncə,
çox sərt və bir mənalı bir bəyanatla çıxış etdi. Bugünə qədər hələ belə bu səviyyədə bəyanat səsləndirilməmişdi. O bildirmişdi ki, Türkiyə təhdidlə Azərbaycana və şimalı Kiprə təhdid bizim üçün eyni şeydir, eyni anlam daşıyır və Türkiyə təhdidə necə cavab verəcəksə, necə reaksiya verəcəksə, Türkiyənin ərazi bütövlüyünə qəsdə necə cavab verəcəksə, Azərbaycana, bizim qardaşlarımız olan Azərbaycana və şimalı Kıbrıs'a qarşı olan, onların ərazi bütövlüyünə, suverenliyinə qarşı olan təhdidlərə də eyni formada cavab verəcək. Bu faktiki olaraq, yəni beynəlxalq hüquqda analoqu olmayan bir situasiyadır ki, müharibə vəziyyətində olan, Rusiya ilə müharibə vəziyyətində olan, Rusiya ilə qarşı durma vəziyyətində olan bir ölkə başqa ölkə tərəfindən, üçüncü ölkə tərəfindən bu dərəcədə savunulur, bu dərəcədə qorunulur. Türkiyənin açıq bəyanat verməsi bu həm də mənə elə gəlir ki, Rusiya təhdidinin ciddi olmasınınla qaynaqlanır. Rusiyanın bölgədə yeni bir münaqişə ocağı yaratması, daha doğrusu mövcud o münaqişə ocağına yenidən o ocağı qızışdırması, yenidən o ocağı alovlandırması, daha böyük münaqişələr yaratması bu ən azı niyyət şəklində ortadadır. Yəni Rusiya bunu gizlətmir və bunun üçün əməli addımlar atır və görünür Türkiyənin bu qədər açıq, bir mənalı dəstəyi. Yəni deyirəm, bugünə qədər beynəlxalq hüquqda heç vaxt rastlaşmadığımız, yəni Türkiyə bugünə qədər bunu ancaq Şimalı Kıbrıs üçün edirdi. Daydın da onlara yavru vətən deyirlər. Amma indi Azərbaycanı da həmin Şimalı Kıbrıs'la eyni siyahıya qatıb, yəni oradakı qardaşlarımıza təhdid, bizə təhdiddir. O cür biz bunu deməli algılayacaq, o cür buna reaksiya verəcək, qəbul edəcək. Bu, mənə elə gəlir ki, həm də Rusiya bir xəbərdarlıqdır ki, Azərbaycana qarşı hansısa həmlələr olacaqsa, Rusiya köçəryanla hansısa oyuna girib, Qarabağdakı separatçı rejimlə hansısa oyuna girib Azərbaycan üçün hansısa yeni təhlükələr və təhdidlər yaradacaqsa, bu zaman Rusiya qarşısında təkcə Azərbaycanı görməyəcək, Rusiya qarşısında həm də Türkiyəni görəcək. Bax, bu mənim üçün çox önəmlidir və Rusiyanın biraz da qıcıqlanması bununla bağlıdır, Türkiyə faktoru ilə bağlıdır. Türkiyənin bu günlərdə Xəzər dənizində Azərbaycan ilə birlikdə keçirdiyi hərbi təlimlərlə bağlıdır ki, bu təlimlərə təkcə Rusiya yox, eyni zamanda daha çox İran çox aqressiv reaksiya verdi, çox tedirgin oldular, narahat oldular bu, deməli, əslində Azərbaycan suveren hüquqlarını gerçəkləşdirməsindən, Azərbaycan öz ərazisində, öz sularında öz strateji müttəfiqi ilə keçirdiyi təlimə görə heç kimə hesabat verməli deyil və heç kimin qarşısında buna görə, necə deyirlər, gözü kölgəli deyil. Amma buna baxmayaraq, Rusiyanın da, İranın da münasibəti özünü gözlətmədi. Negativ şərtlər. İran məsələsindən keçməzdən öncə izləyicilərimizin bir neçə fikirləri var idi. Səlahəddin bəy soruşur ki, məndə əslində işıqlar söndü, yandı birdən. Yayımdan çəkildim bir anlığa. Ona görə son yanaşmaları, sualları görmədim. Saatin bəydir, bizim axırımız nə olacaq? Hər halda Gültəkin xanım Qarabağla bağlı olacaqları müəyyən mənada anons verdi. Yəni seçkilərdən sonra Rusiyanın münasibəti daha da kəskinləşə bilər. Aqressivləşəcəklər, bəli. Aqressivləşəcək, şübhəsiz ki, görünən doğrudur. Bizim dəyərli izləyicim Rəfilə xanım soruşur ki, öz ölkəmizdə niyə demokratiya yarada bilmirik? Bu qədər varlı ölkə az yaşayır insanlar. Fikirlər var deyənləri dəvət edin, gəlsinlər. Sizin kanala suallarınızı cavablandırsınız. Bizim kanala gəlmirlər, Rəfilə xanım. Şəxsən mən işə çox ehtiyacı olan biri üçün tanınmış şirkət rəhbərlərini çoxuna müraciət etdim. Hamısı eyni cavab verdi, hazırda işçiləri azaldırır. Ehtiyac olsa xəbər edəcək, dedilər. Əmin oldum ki, gerçəkdən ölkədə yapın azdan xəbəri yoxdur. Yəni, biraz da ironik yazıb. Təşəkkürlər, Rəfilə xanım. Belə bir atalar misalı var. İzləyicilərdən çox xahiş edirəm, verilişimizi bəyənin, paylaşın. Çox məşhur bir atalar misalı var. Az idi, arı quruq, biri də gəldi, dabanı yarıq. Belə bir çox məşhur misaldır. İndi biz burada Rusiyanın Azərbaycana qarşı aqressiv münasibətini, yəni illərdən, əsrlərdən bəri axıb gələn münasibəti, yəni Azərbaycanın bütün faciələrində Rusiyanın imzası var. Bunu danmaq, burada bəzən bayaqdan izləyirəm, dananlar da var, çox təəssüflər olsun ki. Əslində Rusiya meyillilərdir. Ölkədə
İnşiliydi, yani keçen yok, o biriyleydi ki dediler 80 bine yakın burada Rusya'nın agentura şebekesinin üzvleri var. Bəli. Bence de az deyiblər. Az deyiblər. Diğer taraftan bu ülkede minlerle de İran'ın simpatizanları var. Son günler gördük. Son günler bunun şahidi olduk. Ne baş verir? Azerbaycan arasında İran avtomobilleri, çok teessüfler olsun ki orada da bizim soydaşlarımızdan istifade edirlər. Azerbaycan arasından geçir. Stepanakert Armeniye yazılan kütöfkalarla, gaymelerle. Üzücü haldı. Ayıbdı bu gerçekten. Yani eğer ortada bir İslam faktörü varsa, Kur'an faktörü varsa, hiç olmasa ona inanın. İnanmırlar. Ama Azerbaycan'ın aşağı yukarı bütün problemlerinde de İran'ın rolunu da inkar etmiyor olmaz. Hele 91. yılda Azerbaycan müstəqilliyinə qovuşanda o dönemin Xarici Naziri Ali Ekber Vilayətinin de meşhur çıxışı var. Deyirdi ki, Azerbaycan ostanlarına sermaye koymayın, geçtiniz otaya birleşme isteyecekler. Hatta islahatçı Ekber Gəncinin de meşhur yanaşması var. Deyirdi ki, İran'ın şimalında bir qarış Azerbaycan adlı torpağın varlığı belə bizim təhlükəsizliyimizi hədələyir. Niye İran Azerbaycan hakkında belə düşünür ve son olayları sizden bir beynəlxalq məsələlər üzrə mütəxəssis kimi eşitmək maraqlı olardı. Bilirsiniz, bu strateji hədəflərlə bağlıdır, bu keçmişlə bağlıdır, tarixlə bağlıdır və daha çox gələcəklə bağlıdır. Bilirsiniz, təbii ki, Rusiyada imperiyadır. Rusiyada uzun illər Azərbaycanı işğal altında saxlayıb, 200 illik Rus işğalı tariximiz var, nə yazık ki. Və siz dediyiniz kimi Azərbaycanın bir çox bədbəxtliklərində, yaşadığı faciələrdə Rusiyanın imzası var. İstər deməli 1918-ci ilin 28 aprel işğalı olsun, istər 20 yanvar faciəsi olsun, istər Xocalı soyqırımı olsun. Bu faciələrin hamısında, istər Qarabağın işğalı olsun, bütövlükdə Azərbaycan ərazilərinin işğalı olsun. Bu faciələri biz Rusiyanın sayəsində həm də yaşamışıq. Bəzən sırf yalnız Rusiya, bəzən də ruslar da ermənilərin törətdiyi birgə faciələrdir. Amma Rüfət bəy, insaf naminə deyək ki, insaf naminə deyək ki, Rusiya ilə olduğumuz birgə yaşayış dövrü bizə nələrisə qazandıra da bildi. Yəni bu müəyyən mədəni inkişaf, Avropaya inteqrasiya Rusiya çıxış yolu ilə, deməli müəyyən məsələn Azərbaycanda o mədəniyyətin intibahı sırf o Rusiyanın təsiri ilə bağlıdır da. Yəni Üzeyir Hacıbəyli öz təhsilini harda almışdı? Sankt-Peterburqda almışdı, Müslüm Maqomayev də onun kimi Rusiyada təhsil Gülsüm almışdı. Hanım, Digər bizim. ilk teatr, ilk gazet, ilk opera, ilk cumhuriyet. Bunlar bence Bəli, büyük uğurlardır. bəli. Bəli, çox böyük İnsanlar uğurdu. tərəfindən. Və mən də onu demək istəyirəm ki, yəni Azərbaycan baxmayaraq ki Rusiyanın da işğalı altında olub, amma Azərbaycan iki dəfə Rusiyanın işğalı altından qurtula bilib. 1918-ci ildə Rus işğalından, Rusiya imperiyasının, Çar Rusiyasının qurtulub özünün deməli müstəqilliyini elan etdi. Azərbaycan Xalq Cumhuriyyətini elan etdi və bütün dünyaya bir demokratiya, insan hakları örneği təqdim etdi. İkinci dəfə isə 1991-ci ildə Azərbaycan özünün dövlət müstəqilliyini bəyan etdi və SSR-dən qurtuldu. Sovet Sosialist Respublikalar İttifaqından ayrıldı, Sovetlərdən ayrıldı və yenə də müstəqilliyini elan etdi. Hər iki dəfə də, yəni kifayət qədər müəyyən təbii, xüsusilə ki, o 20 yanvar faciəsi yaşandı, amma aşağı yuxarı bunu nisbətən sivil qurtuluş adlandırmaq da olardı. Yəni sonradan düzdür ruslar revanş götürdülər. 2 il sonra 18-20-ci ildə Azərbaycan işğal olundu. Xoşbəxtlikdən artıq dünya başqa dünyadır və 91-ci ildə Azərbaycan əldə etdiyi müstəqillik mən əminəm ki əbədi olacaq inşallah. Amma yenə də yəni 2 dəfə belə bir nümunəmiz var. Amma baxın və eyni zamanda Rus işğalı dövründə Azərbaycanda dövlət dili həmişə Azərbaycan dili olub. Baxmayaraq ki, indi Rus məktəblərinin sayı artır. O zaman Azərbaycan dili kifayət qədər deməli Azərbaycan dili məktəblər var idi, Azərbaycanda səviyyəli məktəblər var idi. Təhsil Azərbaycan dilində olub, mədəniyyətimiz inkişaf edib. Amma baxın, Azərbaycan bir dəfə də olsun İrandan qurtula bilibmi? Və ya İranda bizim 30, 35, 40 bilmirəm indi dəqiq sayını demək də çətin çəkirəm. O qədər 40 bizim milyon rahatı toplumumuz var. var. Bəli. İndi deyək ki 40 milyon, amma dəqiq deyə bilmirəm. Ən az 30 milyon üzərindədir. Yəni buna heç kimin şübhəsi ola bilməz.
O qədər bizim soydaşımız, Güney Azərbaycan türkü yaşaya-yaşaya onların mədəniyyət haqqı, milli kimlik haqqı tanınır mı? Dil haqqı tanınır mı? Təhsil haqqı tanınır mı? Yəni onlara olan münasibət necədir? Onların dili inkişaf etdirilirmi? Mədəniyyətləri inkişaf etdirilirmi? O baxımdan təbii ki, o İranla bağlı məsələlər bizi çox incidən məsələlərdir və bu reallıqdır. Bu acı reallıqdır. Və bugün kimsə o İranla bağlı məsələni din pərdəsi altında gizlətmək istəyirsə, bu cür təqdim etmək istəyirsə, bu riyakarlıqdan başqa bir şey deyil. Rüfət bəy, bu riyakarlıqdan başqa bir şey deyil. Yaxşı, bu necə dini birlikdirsə, necə dini həmrəhlikdirsə, İran öz müsəlman qardaşları, öz Şiə qardaşları Azərbaycanı yox, Xristian erməniləri dəstəkləyir. Bu hansı din həmrəliyindən söhbət gedir? Hansı Şiə həmrəliyindən söhbət gedir? İslam həmrəliyindən söhbət gedir. Biz bilirik ki, Ermənistanın ən çətin günlərində ona ikinci nəfəsi İran verib. Ona İran dəstək verib, iqtisadi baxımdan onu ayaqda İran saxlayıb. Bu faktorlar var. Və mən bu sözləri deməzdim və mən ümumiyyətlə hesab edirəm ki, biz qonşularla münasibətlərimizi normal bir səviyyədə deməli, inkişaf etdirməliyik. O cümlədən İrana da çox böyük həmişə sayğı ilə yanaşmışam. Fars millətinə də, dövlətinə də qonşumuzdur və bizi çox şey bağlayır bu dövlətlə. Amma bax son günlər İranın etdiyi hərəkətlər, Xankəndinə yardımları, qanunsuz olaraq Azərbaycan ərazilərindən keçib ora yardımların, göz yardımlar etməsi. Bunu hansı qardaşlıq münasibətləri ilə izah etmək olar? Bunu hansı dini həmrəylik, İslam həmrəyliyi, müsəlman Şiə həmrəyliyi çərçivələrinə yazmaq olar? Təbii ki, bu bir düşmən münasibətidir, düşmənçilik münasibətidir və bu düşmənçilik bizdən qaynaqlanmır. Biz həmişə İrana sayğı ilə yanaşmışıq və bundan sonra da yanaşacağıq. Bu düşmənçilik nə yazık ki bizim deməli cənub qonşumuzdan qaynaqlanır. Və Ermənistana dəstəklərini bu gün də ifadə edirlər. Bax, xatırlayın, müharibənin bu 44 günlük savaşın sonlarına yaxın ya o Ərəfədə Zəngəzur dəhlizi mövzusu müzakirəyə gələn kimi İrandan bəyanat gəldi ki, deməli sərhədlərin dəyişdirilməsi, ərazi mübadiləsi məsələsinə biz kəsinliklə ona qarşıyıq və belə məsələləri qəti surətdə dəstəkləmirik. Yaxşı, sənin nəyinə lazımdır? Sənin nəyinə lazımdır? Lap tutam ki, Azərbaycan Ermənistanla ərazi mübadiləsi edəcək. Azərbaycan Ermənistan arasında olan məsələdir. Niyə İranı bu qədər narahat edir? Yəni burada açıq görünən məsələ odur ki, o Türk zolağının yaranması, Türkiyə ilə Azərbaycan arasında birbaşa deməli o qara yolun, torpaq yolunun açılması, bütün bunlar təbii ki, nə yazık ki, bir çox qüvvələri, dövlətləri narahat edir və baxmayaraq ki, 10 noyabr sazişində də Zəngəzur məsələsi qoyulmuşdu, düzdür, çox zəif qoyulmuşdu, yəni bizim arzulamadığımız şəkildə dərəcədə zəif qoyulmuşdu. Laçına 65 kilometr, ermənilər üçün uzunluğu 65 kilometr, yəni 5 kilometr enində Laçın dəhlizi, amma Zəngəzurda hansısa bir yoldan söhbət gedirdi. Yolun da eni olacaq 5 metr, 10 metr. Amma o da gerçəkləşmir bugünə qədər. Onun da gerçəkləşməsinə qarşıdır. Həm Rusiya, həm İran. Halbuki bu Rusiyaya daha çox lazım. Azərbaycandan daha çox Rusiya lazımdır bu yolun gerçəkləşməsi, reallaşması. Və yeri gəlmişkən, Paşinyan elə dünən, bir Paşinyanın daha doğrusu yardımcısı bəyanat verib ki, biz deməli Zəngəzur dəhlizinin açılmasına qarşıyıq və bu məsələni ümumiyyətlə müzakirədən çıxarılmasının tərəfdarıyıq. Yəni, belə bir münasibət var. Fakt ki, 10 noyabr sazişində bizim maraqlarımıza xidmət edən bircə bəndi oydu. Bircə bəndi oydu. O bəndi də çıxartdılar. Yəni, o saziş bir mənalı olaraq ermənilərin marağına xidmət etdi, ermənilərin mövqeyinə xidmət etdi, ermənilərin gücləndirdi, ermənilərin Qarabağda mövcudluğuna imkan yaratdı. Çünki Azərbaycan əsgəri işğal olmuş bütün ərazilərimizi işğaldan azad etmişdi və artıq Xankəndində də erməni əsgərləri yox idi. Ruslar gəldilər, Ruslardan sonra ermənilər gəldilər, deməli erməni əhalini köçürdülər, yerləşdirdilər, dəstək verdilər onlara və erməni dövləti yaradırlar. Faktiki ki, Rusiya ikinci evlə erməni dövləti Gülsün yaradır. Xanım, Və son biz o 5 dəqiqəyə zaman... daxil olduq. Buyurun, buyurun, Son 5 buyurun. dəqiqəyə daxil olduq.
Bir neçə izləyicimizin fikirlərini burada əks etdirək, sonra yekunlaşdıraq zəhmət olmasa. Təbii ki, sonda yenə söz sizindir. İlqar Rəhimov deyir, İran Azərbaycanın sepah hədələyir, ancaq təlimlərdə 10 nəfər bir saxsı qabı sındıra bilmədilər. Hər halda İlqar bəy, bir yaşıma 0.52 kifayətdir, 100 sepaha, hələ Xəzərin qara pişiklərini demirəm. Muradxan Özalt deyir ki, bəncə siz zorla İranda yaşayan Azərləri Azərbaycanı ilan etməyə çalışıyorsunuz. Muradxan bəy, İranda Azəri yoxdur. İranda Azərbaycan türkləri var. Vətənimizin güneyində də Azərbaycan türkləri yaşayır. Quzeyində də Azərbaycan türkləri yaşayır. Onların kənarında da Azərbaycanlı hüquqi kimliyi ilə, məsələn, Quzey Azərbaycanda digər etniklər yaşayır. İrandakı Azərbaycanlılar deyəndə Azərbaycan türkləri nəzərdə tuturuq. Lütfən bizim Azəri kəlməsinə qəbul edirik və Azəri kəlməsinin işlədilməsinə biz burada imkan verə bilərik. Bir başqa izləyicimizi də oxuyayım. Sonra söz yenə də hörmətli Gültəkin xanımındır. Şəmşad bəy yazır ki, salam, Rusiya və İranın Azərbaycana münasibəti Azərbaycanın parçalanması tarixindən xəbəri olanlara məlumdur. Ermənilərin Azərbaycan ərazisində yerləşdirilməsi, Ermənistan dövlətinin yaradılması da birbaşa rusların siyasətidir. Ermənilər nə qədər Azərbaycanla qonşuluqda yaşarsa da, o qədər narazılıqlar, narahatlıqlar olacaq. Ermənilər bir virus, mikrof, xəstəlik kimi. Hər halda Şəmşad bəy, ermənilər bu üç bucaqda, İran, Azərbaycan, Rusiya üç bucağında bir maşa rolunu oynayıblar. Bəli. Elə mən istəyərdim ki, İran, Azərbaycan üç bucağında Qarabağın gələcək taleyini müəyyənləşdirək. Yəni, hörmətli Gültəkin xanımın bizi bu günləri daha çox maraqlandıran Qarabağın bugünkü durumudur. Mən sonda, son 4 dəqiqədə Gültəkin xanımdan bununla bağlı açıqlama istəyəcəm ki, yəqin izləyicilərimiz üçün də maraqlı olar. Lütfən siz də bəyənin, paylaşın verilişimizi. Buyurun Gültəkin xanım. Birincisi, onu demək istəyirəm ki, Ermənistan da dəyişir və erməni milləti də hiss olunur ki, hadisələrə başqa rakursdan baxır artıq. Ən azından onların Paşinyana verdiyi bir mənalı dəstək. Yəni, Qarabağı Azərbaycana təhvil verən Paşinyana, Qarabağ ətrafında bölgələri təhvil verən Paşinyana verdiyi dəstək və Köçəryana, Qarabağı işğal edən Köçəryana arxa çevirməsi onu sübut edir ki, ermənilər özləri də bölgədə türklərlə, biz türklərlə, Türkiyə türklərlə, Azərbaycan türklərlə dil tapıb yaşamaq istəyirlər. Zaten onların başqa perspektivi də yoxdur. Siz burada əslində real başqa bir üç bucaq var axı. Real üç bucaq ondan ibarətdir ki, baxın, ermənilər türk üç bucağının arasındadır. Ermənilərin bir tərəfində deməli cənubda Güney Azərbaycan türkləridir. Deməli şərqdə Azərbaycan türkləridir və qərbdə isə Türkiyə türkləri. Yəni ermənilər faktiki bu üç bucağın arasındadır. Bu belə bir yerdə yerləşirlər. Deməli bunların coğrafi yerləşimi belədir və Paşinyan da gözəl anlayır və məhz buna görə də deməli Erdoğana deməli əl uzadır, ona görüşmək istəyir. Gözəl anlayırlar ki, türklərlə anlaşmadan bu bölgədə heç erməni dövlətin perspektivi ola bilməz. Yəni dövlət təbii olacaq, o dövləti heç kim ləğv eləməyəcək, amma inkişaf perspektivi ola bilməz, tərəqqi perspektivi ola bilməz. O baxımdan onlar bunu anlayırlar. Azərbaycan inkişaf edəcəksə, yəni demokratik inkişaf yoluna qədəm qoyacaqsa, mənim heç bir şübhəm yoxdur ki, bu Ermənistan da qısa bir müddətdə bizdən bütün mənalarda ilk növbədə iqtisadi baxımdan asılı vəziyyətə salacaq. Çünki Ermənistanın iqtisadi perspektivləri çox zəifdir Azərbaycanla müqayisədə. Digər tərəfdən, Güney Azərbaycan məsələsində perspektivləri var. Var deyəndə, yəni çox böyük perspektivləri var, çox işıqlı perspektivləri var. Sadəcə bunun üçün yenə də İrana biraz demokratiyanın ayaq açması lazımdır. İranda demokratiyanın səviyyəsi biraz artan kimi, mənim heç şübhəm yoxdur ki, ən yaxın gələcəkdə biz İranın federallaşmasını görəcəyik. Yəni, mən heç müstəqil dövlətdən danışmıram, mən orada başqa deməsinlər ki, separatçılıq edirəm, yox, əsla. Mən sadəcə İranın federallaşmasını gözləyirəm, çünki bir ölkədəki faktiki etnik çoxluq türklərdir, bir ölkədəki 30-40 milyon deməli türk var və onların böyük əksəriyyəti bir hissəsi assimilasiya oluna bilər, tam 5 milyon assimilasiya olab olsun. Amma digər yerdə qalan hissələri məsəl üçün ən azı Güney Azərbaycanda yaşayanlar, o Təbriz, o ətrafda yaşayanların onların hamısı
yəni öz dilinə də, milli kimliyinə də sayğı duyan insanlardır. Bu baxımdan Güney Azərbaycanın çox böyük perspektivləri var. Hətta mən deyim ki, Azərbaycanın ümumiyyətlə inkişaf perspektivləri daha çox bizim cənubumuzla bağlıdır, bizim güneyimizdən bağlıdır. Bütün Azərbaycan kimliyinin, Azərbaycan Türk kimliyinin, Azərbaycan Türk varlığının, mədəniyyətinin inkişafı Güney Azərbaycanla bağlıdır. Yəni o stimulu biz daha çox o cənubdan alacağıq, güneydən alacağıq. O Türkiyənin də Allaha şükürlər olsun ki, yəni Türkiyədə normal, sağlam bir reisə qayıtmaq üzrədir və yer gəlmişkən bugün deməli Türkiyənin Cumhurbaşqanı Sayın Erdoğanın bu Amerikada çıxışı oldu və Amerika ilə münasibətlərin, Amerika Birləşmiş Ştatları ilə münasibətlərin münasibətlər haqqında çox yüksək fikirlər səsləndirdi. Dedi, bəzi məsələlərlə bağlı fikir ayrılığımız olsa da əsas strateji məsələlərdə mövqeyimiz eynidir. Bu da düşünürəm ki, Türkiyənin qarşısına yeni üfüqlər açır, yeni perspektivlər açır. Yəni müəyyən çətinliklər yaşanır. O çətinliklər də öz tənbəlliyimizlə bağlıdır, özümüzün mübarizə əzmimizin biraz zəif olması ilə bağlıdır ki, biraz demokratiyanı Azərbaycana gətirə bilməmişik hələlik. Yəni daha Gülçin xanım, bir izləyicimizin də fikrinə qoşularaq bunu da sizdən soruşmağı sonda bir dəqiqə ərzində lütfən buna da cavablandırın. Xahiş edirəm. Fəhrəddin Firuzov yazır ki, burada Pakistan faktoru da İranı qıcıqlandıra bilərmi siz? Çünki üç qardaş hərbi təlimləri keçirildi. Çünki İranla Pakistanın da münasibətləri zaman-zaman Bəluzistan faktoruna görə stabil deyil. Təbii o faktor da ola bilər. Bilirsiniz, biz Pakistanı çox sevirik. Pakistan da Azərbaycanı çox sevir və onun doğrudan da Türkiyədə Azərbaycanın da münasibəti çox səmimi münasibətdir və Qarabağ savaşında bizə verdiyi dəstək də göz önündədir. Türkiyədən sonra Pakistan qədər bizə dəstək verən ölkə olmadı. Üçüncü ölkə Ukrayna idi. Amma bir reallıq da var ki, Pakistan düzdür, nüvə dövlətidir. Kifayət qədər ciddi dövlətdir, amma beynəlxalq siyasətdə böyük oyunçu deyil. Yəni, beynəlxalq siyasətin həlledici oyuncusu deyil. Məsələn, Türkiyə hal-hazırda bölgə siyasətinin aktorudur. Yəni, bölgə siyasətində ən azı Rusiya ilə kəllə-kəlləyə çıxacaq səviyyədə, bu Rusiyaya meydan oxuya biləcək səviyyədə bir dövlətdir. Yəni, ən azı əgər Hulusi Akar Azərbaycana təhdid olacağı təqdirdə biz onu Türkiyə təhdid kimi qəbul edəcəyik deyirsə, bunu təbii ki, kimə deyir ki bunu? Bunu ilk növbədə Rusiya deyir də. Yəni, Türkiyə bunu özünə sığışdıra bilir. Türkiyə o gücdədir. Pakistan hələ ki o gücdə olan bir dövlət deyil, amma istənilən halda Pakistanın da dəstəyi bizim üçün çox önəmlidir, çox qiymətlidir. Çünki bu dövlət bizə həmişə qardaş münasibəti bəsləyir, bizim də ona olan münasibətimiz dost-qardaş münasibətidir və əminəm ki, bundan sonra da münasibətlərimiz daha da dərinləşəcək. Çox təşəkkürlər izləyicilərimizin, bizi izləyən, bizi bəyənən, paylaşan, bizi tənqid edən hər kəsə təşəkkür edirik. Təbii ki, ən böyük təşəkkürü də proqramımızın bugünkü qonağı Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyliyədir. Gültəkin xanım, təşəkkürlər. Əziz izləyicilər, çox sağ olun. Canlı yayınımızda da nöqtələyirik. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, tanrı millətimizi qorusun. Təşəkkürlər. Amin. Sağ olun.